Masallı şəhər Heydər Əliyev mərkəzində Masallı, Yardımlı və Cəlilabad rayon təhsil şöbələrinin bu ilki tədris ili üzrə fəaliyyətlərinə dair hesabat tədbiri keçirilib. Tədbirdə Təhsil Nazirinin müavini Məhəbbət Vəliyeva qurumun ümumi və məktəbə qədər təhsil şöbəsinin rayonların təhsil şöbələrinin müdürləri, təhsil işçiləri iştirak ediblər. Tədbirdə çıxış edən Nazir müavini Məhəbbət Vəliyeva ölkəmizdə təhsil sahəsində aparılan islahatlardan danışıb, Prezident İlham Əliyevin təhsilə, təhsil işçilərinə daim diqqət və qayğı göstərdiyini vurğulayan Nazir müavini bildirdi ki, bir neçə bölgənin təhsil işçilərinin bir araya toplanaraq hesabat verməsi görülən işlərin hər tərəfli təhlilini aparmağa imkan verir. Bu da qarşılıqlı mübadilə və yeni təcrübəyə yiyələnmək imkanları yaradır. Sonra Masallı, Yardımlı və Cəlilabad rayon təhsil şöbələrinin müdürlərinin 2018-2019-cu tədris il ərzində görülən işlərə dair hesabatları dinlənilib. Tədbirdə fikir mübadiləsi aparılıb, təkliflər dinlənilib. Nazir müavinin təqdim etdikləri hesabata əsasən fəaliyyəti zəif qiymətləndirilən ümumi təhsil müəssisələrinin rəhbərlərinə öz tövsiyələrini verib. Əsas prioritet istiqamətlərdən sahələrdir. Təhsil Nazirliyi məhz zəif nəticə göstərən məktəbləri rəhbərləri ilə ayrıca işi təşkil edəcək. Bu, ola bilər ki, bir halda həmin müəssisələrin direktorları Təhsil Nazirliyinə dəvət olunacaq, onlarla ayrıca müzakirə olunacaq, onların hesabatı dinləniləcək. Əgər səbəblər obyektivdirsə, bunları aradan qaldırmanın yolları üzərində birgə düşünəcək. Yox, bu idarə edicinin səriştəsizliyindən irəli gələn səbəblərdirsə, burada da bir mənalı olaraq Nazirlik tərəfindən qətiyyətli addımlar atılacaq.